Deyim də niyyətimi. Bu çaqqalı mən tikə-tikə doğrayacağım ki, bütün çaqqalları ibrət dərsi olsun. Başın xarabdır, ala. Bir dənə adam öldürməyimiz qalmışdı hələ. Yemək içində yoxdur. Axşam-axşam salımsan mənə dalova, qova-qova adam qaçırdırıq. Nə səbəbini deyirsən, nə kimliyini bilirəm. Sobası qəndi ver, mən işini çay eləyim içim. Mədəm dağılır. Qaşığı da ver. Anı yenir sənim onu tanıyıb, mənə tanıyırsan bəs da. Kiməsə mən naxıdan nəsə eləmişəm? Yox, eləməmişəm. Nəsə, bunları boş ver. Birazdan gedin dükana bir-iki şey alım, yemək yiyək. Yüngül var, nəsə olsa yaxşı olur. Az dangıldaqdan o dangıldaqdan beynimi dağıtdın axı. Sağ ol da səni. İçməyimizi də zəhər elədin. Qardaşım, bağış deyir. Müharibə 3 ildir qutarıb, amma mən tam sağıla bilməmişəm. İnanırsan, 3 ildir dədəmcilə oturub bir stolda normal yemək yiyə bilmirəm. Gah anama deyirəm ki, o qaşıq az şaqqıldat, gah dədəmə deyirəm ki, ağzı-vağzı marşıldat. Camaatın yeməyini zəhər eləmişəm. Yaxşı, olan şeydir. Narahat olma, düzələcək. Məndə də olur. Al, dədəm demiş ki, deyirsən, maşını xəbərsiz götürmüsən ondan. Həpəs demir, oğlum, haradasan, nə eləmsən maşınımı? Heç sən gələ bilir ki, telefonu söndürmüşəm. Gəl, gör nə məsələdir. Sən canı bağışlayıb, bu Türkiyə görə səni də atamda narahat eləmişəm. Gəlirəm, sən çayını qarışdır iç. Nədir, hə? Nədir? Nədir, dağdır sən özünü? Hə? Tuvalətə getmək istəyirəm. Tuvalətə getmək istəyirsən, hə? Gözəm bu vaxtı. Tuvalətin nə vaxtı olur? İndi şey oldu. İndi istədim. Qatılınız da sizin sanıb tökün içinə. İndi nə işin oldu? Hə? Dözəm bilsən? Yox, amma sən axı öyrənmirsən axı. Hər şey olmalıdır yerindəcə. Ya. Düzdür! Bilirsən o kimdən asıydı? Hə? Bilirsən o sənin kimlərə görə nəyin qurban verib? Oğlunu qurban verib. Oğlunu. Oğlu mənim qollarımda şəhid oldu. Bizi qorumaq üçün özünü qumaran üstünə atdı. Kamran, çevirəndə ortası yox idi. Ortası yox idi. Güya tanımırdı Sadiqi. Sinir yoldaşı olmuşdur da. O kəsib uşaqda, amma sənin də atasından obyektləri qalan papanın gül balası. Hə? Hədva düşdü. Həmsə deyirdi ki, anası sinib yoldaşın obyektin kirə gözü dərzi işləyir. Çörəyi ondan çıxar. Sənin də adını bizə Sadiq demişdi. Hə? Sadiq demişdi.
Seymur budur. Budur. Sadık kızıl oğlanıydı. Heyf oğlanlar. Arzuları var idi. Sen arzuların Çin olsun diye öz arzularından keçdi. Canından keçdi, canından. Sevdiğinden, nişanından, toyundan keçdi. Doğulacak oğlundan, kızından keçdi. Ay kanından keçdi, ay kansız kanından keçdi. Sen de öz kanında boğmak lazımdı. Bebrap çakımı yok, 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 sabir ol, yok, sabir. Çok... Çabram, derman aldım sen için. Ama ne derman? Boş mu hediye? Düzdür sen. Ulan git. Abi de git, şu ana bile gitmeyi olmaz. Ha, yum ağzımı, nefesimi kes. Ne olur? Yum ağzımı demedim sana. Çaman geldim. Ha, seni kim bu günə qoyub? Çamura sənə sərindir yoxsa bu? Görürsən, ha? Çaman deyirəm, qəşək yumurta pomidor pişirim, yey, hə? Birinin ağzı bağlıdır, birinin kulağı bağlıdır. Nəyə gülürsən, nənim dayəsiyəm mən? Düz dur. Ay, düz dur. Kamran. Ha Kamran. Ha? O güllere bak. Gönlüne göz erdi. Ha, kaşaydı. Adı neydi? Böyle harici garip adı var ama yedili güzeldi adı. Ha. İndi nə gülə həvəs qalıb, nə gözələ.
Getdi gözlerimden bir dəvə kimi. Getdi qollarımdan küçə davası. Bahar ağaclardan çekilen kimi çekildi başımdan gənclik havası. Bir de bir kimseni sevmeyeceğim. Kimin şehirdi? Vagif bayatdı o dərin. Sağ ol seni şair. Al o yetimin əlin qolunu aç da. Yeməkdən sonra bağlayarsın. Al yadıva gəlir, müharibədə heç bir əsir açsız qoymurduq. Özümüz nə yiyirdik, həmin yeməkdən onları yedizdirirdik. Ha, yadındadır. Yox, az qalmayacaq. Ərbax. İndi sənin ağızı başıram. Get tuvalete ne bileyim, yüzü yiyor, ne pox yersen ye. Ama Allah'ın dostun, sesin çıksa, seni bak deşi deşi edeceğim. Eşittin? Eşitti. Git. Git! Soğan yine pis vurdu beni. Bugün gitmiştim Sadık'ın anasının yanına demeye. Elə 10 metr qalmış baxdım ki, bu dükandan çıxdı. Mən də gizləndim. Bibi deyir ki, bəs ay balam, qurub olun, məni pis vəziyyətdə qoyma, belə şey eləmə, peşman oluram, utanıram. Eşşəyə də qayıdıb deyir ki, xala dirəşmə də, dedim bəs salam. Doğru. Hə, mən də gizləndim, heç xalaya görsən mənim. Onu bastım başına, səni yığdım. Durmağına bax, ay. Ay yox, ay qaqaş. 10 kvadrat da ki, heç ola olmaya. Durub camat sal şölə. Şərəfsiz. Kamran. Qoqaş, bu ev kimindir? Qom evidir? Yox, böyle komandir vardı. Rauf? Kapsan, Aliyev Rauf. Onun evidir, bağ evidir. Özü gəlmir ama Aslan bir de mənə verib ki, nə bak qapağın attı, gəl ki, üçün dincəm. Yaxın tutu oyna. Hə, elə müharibədən önce xəstəxana ki, mənim şey yanımda olur. Qardaşda idi. Bizdən de sonra ayağından vurdular. Bilirəm. Çox mərdüreyli olan idi. Ama niyəsə mənimlə arası yok idi. Ay, o dəli sən o əsgəri öz qardaş kimi çox istedi. Dost da qorxurdu ki, Kaman gedər Rəsul düşərir, məni öldürər ona görə. Düz deyirsən. Ağa canı sağır əsən, ama çox nevroz adamdı. Amin qardaş, amin. Zarafat deyil, 48 yaşında 3 dəyəm abidi o. Yeri var? Əla deyil. İnanırsan, hələ belə tatlısı yeməmişdim. Hələ gecə saat 1-də. Sevindim qardaş, nuş olsun. Ayə, bəyəndin?
Hə, dadlıdır. Komandir. Rast gələ yaxşı olanda onu nə cəb sarmadır. Yerdə sarırsan. Hə, indi güya biz yaxşı olanlara qonaqlı veririk. Sən çağırmışıq, onlar qalıb da, hə? Yeməyə bir yer çərənləmə boş-boş. Çənə yemək üçündür. O doğrudan ne düz değil ha. Çağır gelsin. Yaxşı olur onu görmək. Yaxşı belə də ki, 5 günlü dünya da. Güya bizdən olan uşaqlardan nə qədər sağ qalıb ki? Bizimlə bir yerdə 15 nəfər olar ya yox. Birin əli var, birin ayağı yox. Birin ayağı var, birin əli yox. Kamran bilmərəm, gecə vaxt narahat eləməli ki. Göyündə hansı qazı normalini yatır. Onu da düz deyirsən. Belə ki, mənim nəsil olandan ata məhkəmdən qabaq birinci onu yığır. Mən yanıma gələn uşaqların hamısından sənə soruşurdum. Atama da demişdim ki, arada taliyə baş çək. Atan yanıma gəlirdi. Bir dəfə... Bir dəfə... Deyir ki, bəs yuxu görmüşəm. Bir dənə duranlı kişidir. Arxasında bir sürü quzu. Deyir, yaxınlaşanda gördüm ki, quzunun birində Kamrandır. Həmin gündə sayır almışdılar. Hə, danışıb mənə. Haçanda danışdı, kövrəlir. Mən nə deyirəm ki, ay Füzuldayım. Cəmaat Girizə at familiyasını yazanda sənin də oğlun qurbanlıq yazmışdı. Çağır komandiri gəlsin. Gəlsin, bir dənə çay içək. Məndə iki dənə ölmədi. Obesini səndən, komandirdən başqa işin bilməyəcək. Yoxsa atam deyən madəm yəsə... Alo. Komandir, salam. Necəsiz? Hə, oturmuşam bağ evimdə. Hə, sizin bağ evindəyim. Oturmuşuq. Deyirəm, gəl bir çay içək də. Kamran yanımdadır. Hacıyev Kamran. Ləqəbini bilirik. Hə, sıf taban oğlan. Gel, otur bir çay çək. Salam deyir. Sağ ol. Yaxşı komandir, yaxşı gözləyirəm. Deyir, Kamran mən gözləsin. 2-3 saatlik işim var. Əleyk salam. Allah canını sağ eləsin, gəlsin. Bura bax. Hospitalda mənə də imkan vermirlər axı sənə kimi telefon işlətməyə. Yağıma gələn uşaqların birinə dedim ki, bəs taliyə çək getir gözümdən görün. İnan sənə aradan rahat qalırdım, heç bilmirdim, ölmüsən, qalmışsan. Ana qədər dil tökürdüm ki, şeydir, danışdırın, deyirdilər bəs danışa bilmir, kekəliyir. Mən də inanmırdım. Sonra şey yoxdur, Mikailov Fərid. Hə, Fərid. Bir gün video çəkib gətirib. Ay, baxıram, gülürəm. Mənim bildim. Bildim. Sonra da inanasın, oturub ağlayıram ki, müharibə bizi nə günlərə saldı. Deyəm, o video məndə olmalıdır. Deyəm, də gəl. Aa, burada zor deyik səni. Mən başım gedib gəlir. Yanlış ki, palata yoldaşına deyir ki, qorxma, hara geçsin, xoş qadın tamam gətirəcək. Ay, əşi, özü bıraxma, sən olub. O yüzden mən demişəm ki ona, qaqaş, mənə rüsva eləmə, sən yoxsa öbür gözüm mən çıxaracam. Fəriddir də. Az demə, marçlatdan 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 olub. Mən birim getdi, axı, yemək üçün kimi elə, hə? Març, març, març! Dədə! Beynə baxı, mənim şişdi. O, sakitdir. Nə olub? Çörəvi. Abi, bax, bax, işte. Mənim əsəblərim yerində deyil. Üzülürsə, bilmədən oldu.
Neyib yox. Yoxsa biz heç vaxt süfrə arxasında düşmən belə olsa o yiyəndə incitmirik. Mənim başım o deyil də. Neyib yox. Onlar şey. Bitirmişdim o üstəyimi. Yaxdı, sakitləş. Prova. Hı. Sən bəs bu necə təqdim eləyəcəksən komandirə? Oy da. Aləmdə qapaq atdı, ay da. O yadından çıxıb o. Ay yedin yemək bi? Hə? Yedin? Dur. Dur stanoka. Dur tez ol. Gəl bu tərəfə. Bəyəndin? Sən üçün qazmışam. Sağlığına qismət. Ne şey gəlir üstümdən? Gedim yuyunum. Yaxdır ki. Kamran dur, külək güclənir. Ali! Süleymanov! Gözə axıyar, komandir. Neyiniyirsən? Heç, istirahat edirik. İstirahat edirsiniz. Kimdən istirahat edirsən, dədə? Kamranla. Bəs hanı Kamran? Kravatda yatıb da. Hə, kravatda yatıb. Budur ya Kamran. Bəs mən niyə görmürəm ya Kamran? Gəl bura. Bu da istirahat eləyir. Ha? Kimsən ha sən? Banditsən? Teröristsən sən? 5 dəqiqə tutursan 15 dəqiqə bırakırsan tanıya bilmirəm səni. Bu adam öz şəxsi obyektini Şəhid Sadiqin anasına bağışlayıb.
Arvad abrından götürmək istəmirmiş. Sən də qanıb qandırmadan, adama qulaq asmadan gətirmişdin bura nəyə, hə? Öldürüb bastırmaq istəyirdin onu burada. Sən niyə kitab götündən oxuyursan, ay bala? Üzmə bax, qulağına çeşid. Kamran yoxdur. Kamran öldü. Hə, Hacıyev Kamran Füzuli oğlu şəhid oldu. Təkcə yox, bizim 4000 qardaşımız şəhid oldu. Siz ikiniz də eyni gündə, eyni mərmi ilə vuruldunuz. Sən yaralandın, o şəhid oldu. Bu reallıqla barış artıq. Sən qazı oldun ki, bu adamlar rahat yaşayaq. Qazı olmadın ki, bunlara zülm eləyəsən. Məni dindən də ondan çıxartma, ha. Yoxsa elə bilirsən, mən beynim yerindədir. Amma cəmiyyətlə ayaqlaşmalıyıq. O dərmanlarını da vaxtı-vaxtında yazıqsan, bala. Kamran yoxdur. Kamran öldü. Sən yaralandın o şəhidi. Al, sağ ol, yaxşıyam, sağ ol. Qulaq as. Bu Süleymanov Talih gəlir seanslara. Zəhrimar qardaş, çor qardaş. Bəs bir aydır gəlmir, niyə xəbər eləmirsən mənə? Getirək, dur, vicdanı qırıq. Özün kömək olaram. Özün kömək. Getdi gözlərimdən bir dəvə kini, getdi qollarımdan küçə davası. Bahar ağaclardan çəkilən kimi, çəkildi başımdan gənclik havası. Bir də bir kimsəni sevməyəcəm. Bir də bir kimsəni sevməyəcəm.